Deməli, burada elədik biz e, belə deyək də. Birinci ilk olaraq GitHub-a yükləməni çözdük. Yəni necə olur, nə cür olur. Və məsələ nədir burada? Burada görürsüz bu fikirləyirsiz. Sizə e, proyekt daxilində qovluqları, yəni fayllarınızı, yəni məsələn burada bayraq var, sonra digər gerb var və sair. Bunları bir qovluğun içərisinə qoymağınızı demişdim. Amma siz onu qoymamısınız. Əsas məsələ belədir. İlk gözümə vatan məsələ bu oldu ki, sizin proyektə əgər mən lap yükləsəm belə öz kompüterimə tutaq yüklüyürəm. Bu nə baş verəcək? Bu proyekt mənim kompüterimə gəlib yükləndikdən sonra çox səliqəsiz formada açılacaq. Bir də fikr verin. Baxın şəkillər, hər şey bir-birinin içərisinə keçir. Mən bilmirəm şəkillər harda yerləşir, qovluqlar, bu lisenziya nə üçündür? Yəni bunu normalda siz bu formada eləməli idiniz. Bir də nə? Image qovluğu açmalı idiniz. Aydındı mı? Bayraq və gerbi bunun içərisinə atmalı idiniz. Əgər əlavə fayllar varsa, onlar üçün, məsələn, video fayllar varsa, video qovluğunun içərisinə getməli idi, audio fayllar varsa, audio qovluğunun içərisinə getməli idi. Aydındı mı? Məsələ. ikinci məsələ. 2-ci məsələ. Deməli, siz ə, burada faylın adını exercise2 qoymusunuz. Çalışın exercise2 əvəzinə index html-dən istifadə eləyin. Səbəbi nədir? Və plusdakı exercise-dan daha çox normal adlandırmadan. Məsələn, birinci ilk açılan səhifə həmişə index səhifəsi olur. Növbəti səhifə home, about, contact və s. adlandırılır. Aydındırmı? Baş ürçdiz, yəni pro proqramı adlar verəndə çalışın ona uyğun olan adlar verin. Yəni bu proqram nə proqramdır? Azərbaycan haqqında bir səhifədir, da, düzdürmü? Doğrudur. Nə. Və həmin o səhifəni siz nə edirsiniz? Gətirib bura yerləşdirəndə çalışın adlandırmasını düzəliyin. Baxın, məsəl üçün indeks.html yazırsınız. Burada tutaq ki, bir dənə home səhifəsi var, da. Onu home.html formasında yazmağınız daha düzgün olar. Digər tərəfdən sizin ə, burada Belə deyə, IDE Visual Studio Code-la açaq və digər məsələlərə gələrik. <coughs> Kodda indi elədiyiniz, məsələn, yəni kod yazdığınız kodlara baxaq. Yazdığınız kodlarda adlandırma, yəni bu şəkil imej qoymuşuz. Sonra, doğrudurmu? Həmin imeji, imej qoluğunun içindən çağırmada problem yaşayırdınız, düzdürmü? dördürdü. Həmin o şəkli imej qovluğunun içərisindən çağırmaq, çağırmada problem yaşadığınıza görə mənə indi deyin görüm. Baxın, bu, bu şəkli, yəni bu gerb şəkli hal-hazırda görsənmir də, düzdürmü? Bə burda görsən. Necə eləyək, göstərsiniz. Yo, bilirəm. Əslında məndə də görsənirdi. Amma mən götürüb onu imej qovluğunun içərisinə atdım. Necə hə, çata bilərəm yedim. o şəklinə? Bəli, oca çata. Ə, şəklin adının nöqtə image slash elə yazın. image slash və o şəklin aha slash image qovluğunun içərisində. Yox, ə, siz çünki ə, heç ora belə deyək də ə, struktura riayət eləməmişdiz. Yəni birbaşa elə götürüb eyni yerə qoymuşdunuz və bu yanlışdır. Aydın dama? Yəni bunu ə, heç vaxt heç kim bu formada eləmir. Aydındımı? Bu bir. Digər tərəfdən. Siz burada MP3 faylları qoymusunuz. Okay, problem deyil. Yəni, ə, tələb eləyirdi, sadəcə tə tə görüntülə. Gördüm, Gördünmü, bilirəm, narahat olmayın. Bunu necə rəngləndirmisiniz görək. Necə rəngiləndirmisinizsə hə, CSS-dən istifadə etmisiniz, amma CSS-dən istifadə etməməli idiz bunu rəngiləndirmək üçün və plus əsas məsələ CSS-dən istifadə etsəz belə yanlış strukturdan istifadə etmisiniz. Baxın, bu bu cür yazılmır, nə də bu cür yazılmır. Baxın, bu formada olur əslində normalda. Yəni qeyrsiz qırmızı var idi. Bəli, ikisi də eynidir dırnaqda. İndi mən bunu necə edəcəyəm? Variantlarım idi. Növbəti Aha. mərhələdə deyəcəm bunları sizə CSS mərhələsində. Ona görə deyirəm çalışın keçmədiyiniz dərslərə fokuslanmayın. Onları Yəni bu səhifəni biz keçdiyimiz dərslərlə də yazmaq olardı. Təbii ki, sağa, sola, sağa, sola doğru çəkmək olma, ol olmaya bilər. Bu Aha, normal. Ona görə mən sağa, sola Bəli. gördüm ona Okey, görə mən başa düşürəm. Onun üçün okay. çünki keçən sizə dərs keçmədim və siz də biz tapşırıq verin, onun üçün biz tapşırıq olaraq onu təyin elədik. Digər tərəfdən CSS-də, çalış, HTML-də çalışırıq kiçik hərflərdən istifadə edir. Aydındı amma? Yəni düzdür, HTML-də böyük və kiçik hərfi fərqi yoxdur, amma bacardığımız qədər kiçik hərflərdən istifadə edirik. Okay. Digər Şimdə tərəfdən, deməli, styl-ları ya bunu burada əgər stil veribsizsə, buna gərək yoxdur. Əgər burada stil verirsizsə, onda bulara gərək yoxdur. Yəni bunlardan ikisindən birini e, yığışdırmalı idiz. Digər tərəfdən teglərin içərinə qoyduğunuz kodları səliqəli formada, yəni bir tab, bir tab önündən yazmağınız daha düzgün olar. Sonra baxın bura baxın, bu divin içərinə table qoymusunuz. Bunun ə, əslində heç bir əhəmiyyəti yoxdur divin içərinə table qoymağın. Çünki belə deyilir, heç bir xüsusi bir məna kəsb etmir. Aydındırmı? Div istifadə okay, etdim. Bizdir. Digər tərəfdən, baxın TH-i burada açmısınız, amma baxın bu TH Normalda hansı teqin içindədir? Bu teqin içindədir. Görürsüzmü? Bunu daha yaxşı olar bu formada yazasınız. Baxın, div eğer body-nin içərisindədirsə, div eğer body-nin içərisindədirsə və baxın bu ternaryi siz strukturaya riayət edə bilməmisiniz. Bu sizi çox belə deyək də problem çıxarır. Gələcəkdə kodlarınız oxunmayacaq, nə edəmiyəcək, yəni çox bərbad bir vəziyyətə düşəcək. Digər tərəfdən, baxın burada. Heç anlamaq olmaz nə nəyin içərisindədir. Yəni biz kodlamada düzdür, bir dərs keçmişik, amma kodlamada bu strukturların heç birindən istifadə etmirik. Yəni Çox belə deyəndə qarışıqdır kodlarınız. Fikir verirsiniz, nə nəyin içindədir, bilmək olmaz. İndi mən bunu bir dənə səliqəyə salım. Siz bir dənə özünüz də baxın, anlayacaqsınız ki, daha səliqəli olanda daha oxunaqlı olur kodlar. Deməli bunu burdan bağlayaq, bunu da burdan bağlayaq və bunu burdan seçib bir tab qabağa veririk. Sonra buranın səliqəli formaya salırıq o table divin içərisindədirsə əgər baxın fikir verin bu table əgər divin içərisindədirsə o table-u da götürüb necə deyim bir tav qabağa sürüşdürməyimiz lazımdır kod yazmas strukturumuz biraz belə deyək tələsi yazılmış kod olduğu üçün tələsmişsiz çox böyük ehtimal ya vaxtınız olmuyub ya ola bəsən bayram olub arasa tələsmisiniz deyib siz bitirim gedim çox böyük ehtimal adətən belə olur. Yəni bu cür kod ə, çox oxunaqlı olmayan koddur və bərbad koddur. Bu həvəsdən salmaq üçün yox daha düzgünü belə deyə hədləmək üçün, yəni yoxlamağınız üçün TR TD və bu TD özü də TR-in içərisində olduğuna görə bir tab qabaqda. <coughs> OK. Və bunda bağlayırıq burdan səliqəli. Baxın, table-ın içərisini görürsüz bu table-ı. Table-ı burdan bağlayırıq və bu table-ı seçib bir tab qabağa sürüşdürürəm. Bir tab qabağa sürüşdürürəm. Divin içərisinə keçirdirəm. Aydındırmı? Bu divi də burdan bu tablarla işləyirəm. Məəfər hə ki, verin. Yəni mən bunu götürüb məşka ilə və yaxud da ordakı belə space ilə eləmirəm. Tabla Ya yəni, normalda kodların yazılma strukturu tablarladır. Siz baxın bura space-lə vermişisiz. Space-lə yox, tablarla. Aydındı amma? Blok tipli teqdir. Blok tipli teqlərin içərisinə yazılar bu formada qoyulur. Baxın bu formada. Digər tərəfdən BR teqini burada qoymağımızın heç bir mənası yoxdur. Çünki nəyə görə BR teqi zaten belə deyə boşluq qoymaq üçündür və yazıların arasına qoyula bilər. Teqlərin arasına qoyulması düzgün deyil. Aydındımı? Bunlar heç, bunlar okeydir. Bir səhifə aşağı 1000 hə, deyə qoymuşam. Bildim, başa düşdüm, bunlar okeydir. Bunları onu seçib təbdən basdısan? Hə. Bəli, seçirəm. Baxın, seçirəm, tabı basıram, digər daxil oldu içəriyə. Və bu das daha oxunaqlı kod olur, daha səliqəli kod olur. Məsələ burasındadır ki, abbreviatura bu qəşəyi, bunu görəy nəyin qısaldılmasıdır. Yəqin ki Azərbaycan Hazırəm. Hə, OK. Abriyyətli aralıqlardan istifadə etməyiniz yaxşıdır. Yəni xüsusi. Mənim əsas maraqlı olan bu dəqiqə sizin kodunuzun səliqəli olması və bir də lazımı teqləri yerində istifadə etməyinizdir. O da ki, demək olar ki, məsələn bunlar, bu bəzi şeyləri çıxmaq şərti ilə. Məsələn, Azərbaycan Xalq Cümhuriyyəti sözü B-nin içərisində yox, nəyin içində olmalı idi? Strong-un içərisində. Niyə görə? Deyə bilərsiniz strong teqi ilə b teq arasındakı fərq nədir? Ə, bu bold, bold kimi göstərir, biraz qalın. Strong Aha. da vurğulamaq üçün bən. Əslində bold, b, b teqi elə bolddur. Ya strong-u da bolddur. Aydındınızmı? Hər ikisi görünüşcə eyni şeydir. Sadəcə olaraq biri vurğuludur və Azərbaycan Xalq Cümhuriyyəti də artıq məqalələrdə açar olaraq istifadə oluna bilər. Tutaq ki, ehtimal verirəm, Google-a girən ha, açar kimi Azərbaycan Xalq Cümhuriyyəti sözünü istifadə eləyə bilərmi? Təbii ki, edə bilər, düzdürmü? Deməli, daha yaxşı olar nə? Azərbaycan Xalq Cümhuriyyəti sözünü açar kimi qoyaq ki, Google onu qiymətləndirsin. Aydındınızmı? və kodumuz bu formada. Bu table çox içəri girib. Bunu bir tab geriyə salırıq. Okay, bu formada header-ın içərisinə baxın. Bunu da bir tab qabağa salırıq. Okay, bu normaldır. Bunların hamısı düzələcək zamanla, amma özünüzdə vəriş yaratsaz daha yaxşı olar. Baxın body html bilinmir, nənin içərisindədir. Daha yaxşı olar ki, bunu da html teqinin içərisinə salasınız. lang la yəni dil yazı dili n yox az olmalıdı çünki sizin burada istifadə etdiyiniz əlifba Azərbaycan ə var görürsüz cümhuriyyət görürsüz ona görə saytın dili Azərbaycan dilində olmalıdı bəli mətbəti təbii ki mən dedim onu yazsam meta charset yox hey meta charset ə qəlfban dəstəklənməsi üçündür. Amma burdakı az saytın hansı dildə olduğunu bildirməsi üçündür. <laughs> Belə deyə də Google gəlir, baxır, görür ki, siz Azərbaycan Xalq Cümhuriyyəti ə hərfi axtarırsınız, düzdürmü? Google bunu atır <laughs> Translate-in içərisinə. Yəni onun Translate botu var da ora. Baxır, görür ki, bu söz Azərbaycançadır. Aydındı mı? Aydındır. <laughs> Və HTML içərisində dili Azərbaycanca olan saytların içində axtarış etməsi daha sürətli nəticə aldı etməsinə səbəb ola bilər də, düzdürmü? Doğrudur. Hı -hı. Baxın, ona görə filtrlər, yəni dili burdan dəyişməyiniz sizin Bu bula bir növ e, ipucu verməyiniz deməkdir. Aydındır? Və kod belə olanda bir dənə ində özünüz baxın, ən azından səliqəsini görəcəksiniz ki, nə, nəyin içərisindədir, nəyin içərisindən nə çıxır. Aydındırmı? Hətta bu da biraz bir tavda qabağa getməlidir. Belə. Sonra buradan TR-nin içərisi var, sonra burada bunun içərisi var. Baxın, bunun içərisi var. Yəni taglər bir-birinin içərisinə rahat formada keçəcək. Bonus space-dən təb elədim elətməyə hansısa. Space-lə fərq fərq odur ki, tab belədir hey də özü nizamlayır. Baxın görürsüz, xətləri qoyur. Amma space normalda space bir boşluqdur. Tab 4 boşluqdur. Aydındırmı? Və arada şifayf budur. Və adətən kodları səliqəyə salmaq, ə, yəni konkret ölçü vahidi ilə də bir var, hər dəfə 4 dənə basasız, bir də var, bir dənə düymə basasız. Hansı da daha yaxşı olar? Məsələ orasında. Aydındırmı? Okay. Belə Deməli, bucur. Və ə, məncə ə, aydın oldu harda boşluqlar eləmisiz. Bu etiketləmədir. Etiketləmədə hələ ki kiçik xırdan nüanslar var, amma əsas nüansları indi irəllədikcə görəcəyik. Daha yaxşı olar ki, bu dediyim standartlara əməl eləyəsiniz. Oldumu? Sualınız varmı ümumiyyətlə bura qədər keçdiyimiz mövzularla bağlı? Yox, yoxdur. Okay. İndi nə eləyəcəyik? Nigeleğ buraları bağla ya. Tamam bağla ya. Othen folder'eliyim. Şimdi Bu günləri də bildiyiniz te teqlər demək olar ki, teqləri yaxşı formada bilirsiz, amma bir də mən sürətli formada deyib keçəcəm. Nə əskilər, nə problemlər var, düzəldəcəyəm hər birini. Bu günləri başlayırıq teqlərimizin davamına. İlkin olaraq yenə nə edirəm? Şəkillər qoymaq üçün bu arada qovloğumu açım. Qovloq budur, tam görəsiz deyə. Deməli, ilkin olaraq Gəlirəm daxil oluram. İlk burdan bir də nə qovluğu. Şəkilləri atmaq üçün image qovluğu, Caps Lock açıqdır. Yaxşı olar, kiçik hərflə yazın. Sonra HTML səhifəmi qoymaq üçün index.html. Niyə index.html qoyuruq? Çünki serverlər ilk açılanda index səhifəsini axtarır və index səhifəsindən açılırlar. Aydındırmı? Ona görə index qoyuruq adını. Okay? Hə. Keçirəm. Hə. Hə. Məsələn çox bir də duplicate qəbul etmir axı. Index 1, index 2 kimi yazır. Index 1, index 2 yazmır. Hər bir sayt açılanda bir də nə səhifədən açıla bilər də, düzdürmü? Sonrakı səhifələr belə deyək də, məsəl üçün ya əbalt olur, ya belə deyək də, e, hər hansı bir başqa kontakt olur. Yəni belə izah eləyim də sizə. Baxın, bir dənə xəbər saytına girim burdan. Görək burada varmamı məndə dəgə. Dan xəbər saytına girim. Məsələn, xəbər. khamsieducation.az tutaq ki, atıram. Bu ramizə görə nə? Baxın, khamsieducation.az-ın açıldığı səhifəsində indeks səhifəsidir. Aydındırmı? Növbəti məsəl üçün baxın, qalereyə vuracam, universitetdəki mətbuat yə da əlaqəyə vuran da görürsüz bura kontakt gəlir. Görürsüzmü? Növbəti səhifə artıq kontaktdır. Aydındır? Amma mən bıraq index.php yazsam bu PHP saytıdır da. index.php yazsam amma ilk səhifə açılır. Görürsüz? İlk səhifə ilə bunun arasında heç bir fərq yoxdur. Görürsüzmü? Yəni bura mən heç nə yazmasam da index açır. Belə deyək də ora index.php və ya index.html açsam da eyni səhifəni, yazsam da eyni səhifəni açmış olur. Aydındır? Yəni index ilk açılan, yəni sayt domeninin adına bağlı olaraq açılan səhifədir sürkuləyirəm. AFMvis live server. Okay. Qısa yollarımız var idi bizim, düzdürmü? Nə idi? Ya nida <laughs> enter idi, ya da ki HTML 2.5. Bu arada mən bunları qısa yolları tez-tez bəzən deyirəm, istifadə edirəm, keçirəm. Bunu ə, videoya düşürdüm də bu. Videonu izləyəndə çalışın not dəftərləri götürüb not alın qısa yollar nədir, nə cür istifadə eləyir? Fərqli-fərqli belə deyək də notlardan, fərqli-fərqli qısa yollardan istifadə eləyəcəm yeri gəldikcə. Oldumu? Bu belə. İndi başlayırıq linklər və şəkillər. Okay, link, şəkil. Refresh eləyən. Okay, linklər və şəkillər. Başlayıram ilk olaraq, belə deyək də, şəkillərdən gəlsək. Şəkillər ümiyyətlə nədir? Hər hansı bir internetdən şəkli yüklüyürəm. Təbiət rəsmi olsun, görək nə yazdım axtardım bilmədimiz. Təbiətdəki okay, düz axtarmışam. Bu şəkli yüklüb öz səhifəmə əlavə eləyəcəm. Sağ klik eləyirəm Google-dan hər hansı bir şəkil yükləmək üçün. Səhifəyə gəlirəm. Burada 2 dənə save image gəz var, bir də ki, save link var. Mənə save image lazımdır. Yəni şəkli fərqli formada yaddaşa vermək üçün desktopa gəlirəm. Dərs ikinin səhəsinə baxın bu qovluğa. Görürsüz? Image qovluğunun içərinə təbiət. heç nə yazmaya da bilərəm. təbiət.jpeg. Bəki, bəli. Artıq təbiət şəklini bura yükləmiş oldum deyirəm, indi gəlirəm. Hər hansı bir şəkilə qoymaq üçün teqimizin, teqimiz image tegidir. Kiçikdir, image yazırıq. Sonra nə yazırıq? Bilirsinizsən. Bən src və bərabər qoyuruq. Sonra şəkilin ünvanını veririk. . məsələn /image/şəkil. . /image və şəkilin ünvanı. Deməli . /image təbiət.jpg. Aydındır? Bu birinci. Bakı, şəkli qoymaq üçün birinci yolumuz budur. Bura şəklin ikinci tipini, yəni şəkillərin ikinci formasını qoymağalar bura, xarici səhifələrdən şəkil. Bu şəkil mənim öz saytımdadır, düzdürmü? Görürsüz? Bir də tutaq ki, bayaq girdiğimiz sayt vardı da, khamsəeducation idi, düzdürmü? Yoxsa khamsəeducation.az yerə açılacaq mı? Baxaq düz yazmadımmı? Okei. Okay. Burada bir dənə tutaqçı şəkil var. Mən onu istifadə etmək istəyirəm öz saytımda. Görə necəcə? Tutaq ki elə bu şəkili. Sağ klik eləyirəm, baxın, open new table. Bu şəkilin unvanı baxın budur. Görürsüzmü? Mən fikir verin. Bu həmin o şəkilin unvanıdır. Aydındır? Bu unvanı kopyalayıb, əgər gətirib mən öz saytımın baxın bura atsam, bura əlavə eləsəm nə baş verəcək? Həmin o şəkli götürəcək, mənim saytma yükləyəcək. Baxaq görək yükləmədə problem yaşaya bilərlər ola bilsin və yaxud da bəzən də bu şəkillərə icazə verilir, amma yüklənib şəkil. Fikir verin. Görürsüz, şəkil yüklənir. Bəzən də bu şəkillərə icazə verilmir. Şəklin sadəcə öldüşi çox böy olduğuna görə belə deyə də sola sağa gəlir. Deməli bəzən bu şəkillərə biz özümüzdə indi gələcəyidi işləyəndə belə bir şey eləyəcək. Bizim şəkilləri heç kim, yəni bizim kontentləri heç kim istifadə etməsini istəmirsə, ona blok qoyacaq. Mən düşündüm ki, burada da bu blok qoyulub. Sonradan fərqinə vardım ki, heç blok qoymamışıq biz buna. Bura qədər nə sual var? Yox, hmm, feyr yox. Okay. Şəkillərin növbəti belədir. Bunlar adlanır atributlar. Bu arada şəkil teqini, yəni img teqinin açılışı var, bağlanışı olmadığına görə bura heç bir şey yazmırıq şəkillərin adlarında hər hansı bir problem olanda baxın görürsüz belə bir xəta çıxır düzdürmü Bu xətanın çıxmaması üçün biz götürürük nə edirik bura bir dənə alt yazırıq və alta da mesaj veririk Burada ə, şəkil var idi Şəkildə əgər hər hansı bir problem olarsa və o şəkil görsənməzsə tutaq ki 5 educationdan Biz o şəkli istifadə edirik. Hər hansı bir şəkli istifadə edirik, düzdürmü? Şəkildə bu formadadır. Aydındır? Bir müddətdən sonra adamlar o şəkli siliblər, serverlərindən siliblər. Serverdən şəkil silinəndə nə baş verir? Şəkil gəlmir də bizə, düzdürmü? Bir var, ekranda qaraya bir şey görsənə, bir də var ki, bu formada mənə mesaj verə ki, burada şəkil var idi. Aydındırmı? OK. Və bura yazdığımız mətn eyni zamanda şəkilimizin axtarış sistemlərində etiketlənməsi üçün çox böyük rol oynayır. Alt atributun içərisinə yazılmış mətn. Yəni bir növ şəkli açıqlama kimi, həm də Google bunu şəkilin açıqlanması kimi anlayır. Aydın oldumu? Səsim gəlir? Aha, bəli. Yaxşı. Bundan əlavə şəkillərin title atribut var. Title-dan qabaq gəlin mələdiyə. Şəkillərin uzunluğunu və hündürlüyünü təyin edəcəyimiz atribut var. Deməli, bu təkcə şəkillər üçün deyil, bütün teqlər üçündür. With tutaq ki, nə qədər? Məsəl üçün 300 piksel. Baxın, 300 piksel. Hündürlük bir də var. Tutaq ki, bu da olsun 300 piksel. Aradakı fərq nədir? Baxın, adətən mən Yəni responsiv dizaynımda görsüz şəklimin belə deyə də dartılmış oldu da şəklim, düzdürmü? Bu doğru üsul deyil. Adətən şəkilləri verərkən konkret ölçüləri bilmiriksə, biz uzunluğunu veririk və digərinə ya auto veririk. Ya auto veririk ki, bunu avtomatik özün təyin elə. Ya da ki Konkret ölçü verəndə elə bir ölçü veririk ki, o heç vaxt da belə deyə də şəkilimiz daraltılmasın. Məsələn 300 vermişəmsə bura 100 verməyim daha yaxşı olardı. Yəni şəkilimizin bir növ ekvivalentini gözləsəm daha yaxşı olar. Niyə? Çünki hər bir şəkilin əslində bu şəkil əslində düzbucaqlı formasındadır. Yəni bu formadadır. Baxın. Bu formadadır. Mən bunu kvadratın içərisinə sıxışdırmağa çalışanda bu şəkli daratacaq da, düzdürmü? Və bu da şəkilin keyfiyyətinin itməsinə səbəb olacaq. Ona görə daha doğrusu həmişə ya wit ya hündür ya hündürlü yazınlıq ikisindən birini verəndə digərinə də avto yazırlar ki ya da heç nə yazmırlar. Heç nə yazmasaq zaten o avtomatikdir. Avtomatik olaraq proqram özü təyin etmiş olur. Aydınla. Digər tərəfdən hər hansı bir şəklin üzərinə gələndə mətnlərin çıxmasını istəyirəmsə Yəni mən bilmirəm də bu nə şəkildir, düzdürmü? Nəyin şəkildir? Buna bir açıqlama vermək istəyirəmsə, buna title atributundan istifadə edirlər və deyirəm ki, bu tutaq ki, e, reklam şəkildir. Adətən şəxslərin adını etiketləyərkən istifadə edirlər. Baxın şəklin üzərinə gəlirik, orada şəklin nə, nə olduğu yazır. Görürsüzmü? Görürsüz bunu? Baxın bunlar nədir? Bunlar şəkillərin üzərinə etiketlər vermək üçün. İndi yəni, gələcəydə bir şəkilin üzərinə gələcəyə deyək, ya bu dərsimizdə, nə ya da ki növbət dərsimizdə bir şəkilin üzərinə 4-5 dənə etiket inandı necə verərik, onu göstərəcəm. Ha, dinləmə. Bu şəkillərimiz üzərində əməliyyatlar. Bir də şəkillərimizin borderi var. 2 piksel. 2 piksel. Şəkillərin ətrafına çərçivə çəkmək üçündür. Görürsünüzmü? Bu borderi biz siz niyə göstərdim? Borderi ona görə göstərdim ki, bura ağdır, sadəcə. Baxın, bura da əslində şəkilin içidir. Fikir verisiz, baxın, bura da şəkilin içidir, sadəcə ağdır. Bura da şəkilin içidir. Ona görə mən buna 300x300-ə verəndə şəkil də artılır. Çünki nəyə görə? Şəkil 300x300, yəni kvadrat şəkil deyil. Aydındırmı? Başa düşdünüz? Yəni şəkilləri ölçüləndirərkən biz ekvivalentləri gözləməli, soldan, sağdan olan ekvivalentləri gözləməli. Əgər hə şəkil düzbucaqlı formasındadırsa, biz onu heç vaxt kvadrat formasına sala bilmərik, deyə bilmərik sənin üçün. Sala bilərik əslində, görürsüz dartar şəkilin keyfiyyətini itirər. Aydındır? Elə bir bir şar var, şarın üzərində bir şəkil olandan dartanda necə üzərindəki yazılar filan pozulur, düzdürmü? Keyfiyyətdən düşürə. Bu da eyni effekti verir. Bu şəkillərimiz İndi yəqin ki 1 dəqiqə qalıb. Hmm, belə deyək. Bir dəqiqə, dönəy, Hı -hı. Tamam. <coughs> də nə fasiliyə gedək 5 dəqiqə geri dönək. Oldumu? Hə. Tamam. Geri dönə və davam eləyə. Siz fasilədə hətta mümkün olsa, gitə digər fəallarınızda yükləyin. Digər proqramlarda yükləyin. Oldumu? Tamam. Hayır. 10 dəqiqədir yəni fasilə. 10 dəqiqə fasiləyə gedirik geri dönə. Sizdə digər 2-nə tapşırığınızın ikisində yüklü.